Anışını anışını gündüş. Bugün de özünüzü koruyun. Bu hastalığa. İnanın. İnanın hastalığa. İnanın hastalığa. Birinci Qarabağ müharibəsinin qazisi olan Rövşən Cəfərli artıq 13 gündür ki, koronavirustan məcburi evdə müalicə alır. Heç bir irəliləyişin olmadığını deyən qazimizə təcili olaraq peşəkar həkim nəzarətində ciddi müalicə lazımdır. Özünüzü qoruyun. Bu xəstəliyə. İnanın. İnanın xəstəliyə. İnanın xəstəliyə. Bütün dərmanlar, bütün sistemlər hamısı vurulur. Nə dərman qalmayıb. Hamısı elənir. Heç yaşlığa doğru heç nə yoxdur. Haqqınızı helal edin. Özünüzü qoruyun. Bu xəstəliyə də inanın. Özünüzü qoruyun. Allah amanında. Azərbaycan uğrunda ruhdan düşməyin.